Bərdə rayonunda evdən qızıl zinət və digər əşyalar oğurlayan şəxs saxlanılıb. Nicat Ağa Bağırov noyabrın 26-sında rayon polis şöbəsinə ərizə ilə müraciət edərək yaşadığı evdən oğurluq edildiyi barədə məlumat verib. Zərər çəkən evdən ona məxsus ümumilikdə 4300 dollar dəyərində qızıl əşyaların və fotoaparatın, 1280 manat dəyəri olan digər məişət əşyalarının uğurlandığını bildirib. Bərdə rayon polis şöbəsinin əməkdaşlarının peşəkarlıqla keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Aparılan araşdırmalarla onun Mingəçevir şəhər sakini Sərdar Qurbanov olduğu müəyyən edilib. O, törətdiyi əməli etiraf edib, oğurlanmış əşyalar isə maddi sübut kimi götürülüb, faktla bağlı araşdırmalar davam etdirilib.